Şəki rayonu Köndələn kənd tam orta məktəbinin Azərbaycan dili və ədəbiyyatı müəllimi Ayten Yusufova direktorların işə qəbulu müsabiqəsinin birinci mərhələsində ölkə üzrə maksimum nəticə əldə edib. 55 bal toplayan gənc müəllim orta təhsilini doğulduğu aşağı göyünü kəndində alıb. 2010-cu ildə Azərbaycan Müəllimlər İnstitutunun Zakatala filialında ali təhsilini bitirdikdən sonra Köndələn kənd tam orta məktəbində müəllim kimi işləməyə başlayıb. 11 ildir sevdiği peşəsi ilə məşğul olan Ayten Yusufova deyir ki, imtahanda yüksək nəticə göstərəcəyinə hər zaman inanıb. Bundan əvvəllər də yəni dəfələrlə imtahanlarda olmuş və uğur qazanmışam. Özümə güvənirdim, şükür Allaha və nəticədə hər şey yaxşı oldu. İmtahanı da tez bitirdim, yəni ilk 20 dəqiqə ərzində, bilirsiniz ki, orada imtahan müddəti 40 dəqiqədir, 90 dəqiqədir və ilk 20 dəqiqədə 40 dənə sualdan ibarət qanunvericiliyi testlərini işlədim və qalan vaxtımı məntiqi tapşırıqların həll olunmasına sərf etdim. İki övlad anası olan Ayten müəllim dərsləri ilə yanaşı, ailəsinə də vaxt ayırə bildiyini deyir. Səhər saatlarında məktəbə gedən müəllim dərs bitdikdən sonra ev işləri ilə məşğul olur. Yüksək nəticə göstərdiyi imtahana isə axşam hazırlaşdığını deyir. Gün ərzində işlərimi görmüş və gecə demək olar ki, saat 12-dən 1-dən sonra başlayıb oxumuşam. Bir ilə yaxında hazırlaşıram. Adətən imtihanlar direktorların işə qəbul imtihanı avqust ayında keçirilirdi, amma məlum səbəbə görə, yəni pandemiya səbəbinə görə gecikmələr oldu və vaxtın uzanması da bəlkə də nəticəmin yüksəlməsinə təkan verən bir səbəb oldu. Əldə etdiyi nailiyyətə görə Ayten Yusufovanı qohumları, çalışdığı məktəbin müəllim və şagirdləri kənd cəmaatı təbrik edir. Gələcək fəaliyyətində uğurlar arzulayırlar. Bugünə qədər Ayten xanımın ən böyük dəstəkçiləri isə elə ailə üzvləri olub. Qeyd edək ki, direktorların işə qəbul imtahanının ikinci mərhələsi müsahibə mərhələsidir. Əgər Ayten Yusufova bu mərhələdə də uğurda nəticə əldə edərsə, direktor kimi fəaliyyətə başlayacaq.